Salam, hörmətli dinləyicilər, hörmətli tamaşaçılar. Bugün yenidən sizlərlə görüşə gəlmişim. Təbii ki, rast muğamın həqiqətən dəyərini başa düşür insan. Muğam gözəl ifa olunduqca insana nə qədər psixoloji təsir eləyir, nə qədər onun əhval-ruhiyyəsini dəyişir. Rast əsrlərdən gələn səsin əks sədasıdır. Vilayəti, sırf tərcüməsi onun vilayətə istinad. Yəni, söhbət nədən gedir? Həmin vilayəti hissəsi müxtəlif vilayətlərdə müxtəlif cür istifadə edir. Muğam o qədər böyük dəryadır ki, onun haqqında çox-çox yüksək insanlar, çox elmli insanlar, çox gözəl mütəfəkkirlər, fikirlər söyləyib və bugünə bizə çatdırırlar.